Bugün vətəndaş Qərib İbadov Baş Prokurorluq qarşısında həyat yoldaşı ilə birgə etiraz aksiyası keçirib. Vətəndaş iddia edir ki, o Vahid Həşimov adlı şəxsin sifarişi ilə baş nahiyəsindən odlu silahla vurulub. Bununla bağlı müvafiq qurumlara müraciət etsə də həmin şəxs cinayət məsuliyyətinə cəlb edilməyib. Qərib İbadov Baş Prokuror Kamran Əliyev ilə görüş tələb edib. Təfərrüatlar video reportajda. Mən İbadov Qərib Əli Əkbər oğlu 1960-cı il Bakı şəhərində anadan olmuşam. Şikayətim ondan ibarətdir ki, mən deməli bir neçə illər bundan qabaq Həşimov Vahidin sifarişi ildə deməli baş nahiyəmdən güllələnmişəm sifarişlə. Makar tipli tapanca ilə. Mənə olmuyor. Veteran anasıyam. Tapanca ilə mən baş nahiyəmdən deməli güllə bədənimə daxil olub. Mən neçə illər əziyyət çəkirəm. İşim də baş prokurorluqda da 66-909 nömrəli cinayət işi. Neçə illərdir məni süründürürlər. 4 ay bundan qabaq biz gəldik. Deməli, mənim işim hal-hazırda ağır cinayətlərdədir. Dərnəgül metrosunun yaxınlığında Təbriz Məmmədiyarov və oranın idarə rəisi müavini Sədan Paşayev onların nəzarətindədirlər. Onlar məni ancaq süründürürlər, məni aldadırlar, ged-gələ saldırırlar. Cinayətin üstü açılıb, heç bir tədbirlər görmürlər. Təbriz Məmmədiyarovun deməli, stolunun qabağında da həmin o cinayət işləri nə məhkəməyə göndərirlər, nə bir tədbir görürlər. Neçə illərdir mən əziyyət çəkirəm. 4 ay bundan bax biz gəldik, bura baş prokurorluğa aksiya elədik. Mənim oğlum da ikinci vətən müharibəsi veteranıdır. O da deməli, hərbi formada gəldi, bizi qəbul elədilər. Və Kamran Əliyevə müzakirə elədilər ki, xalq qazıya belə-belə. O da göstəriş verdi, mənim işim ki, haradadır. Deməli, Dərnəgül metrosuna yaxınlıqdır ki, baş prokurorluqda. 15 gün ərzində baxılacaq. Bilirsiniz, iş üzrə baxılacaq. Cinayətin üstü açılıb, amma heç bir tədbir görülmür. Deməli, işə baxılacaq. 15 gün ərzində deməli, bu iş həll olunmalıdır. Məni yenə də 4 ay bundan qabaq gəlmişəm. 4 aydır məni süründürürlər. Təbriz Məmmədiyarov və Sənan Paşayev məni bütün yollara, bütün vasitələrə əl atırlar. Həşimov Vahidə bəraət qazandırırlar. Hadisə mənim səhər tezdən deməli Həşimov Vahid məni sifariş verib. Məni və qardaşımı güllələtdirmək üçün 250 min dollar da məbləğində deməli 2 illərə deməli pul təklif edib 50 min ona deməli 50 min ona beh verib. Lakin o gəlib maraqlanıb görüb ki, mənli bir iş yoxdur. Deməli Həşimov Vahid deməli Həşimov Vahid həmin o Ramiz Nadirov ləqəbli şəxsi də çay fabrikinin yanında güllələtirdi. Onun sifarişini əməl etmədiyinə görə. Cinayət işləri də buradadır. Bunlar heç bir tədbir görülmür. Heç bir tədbir görülmür. Sənan Paşayev müdafiə eləyir. Qatı cinayətkarı işinin üst başı eləyir. Onu müdafiə eləyir, amma zərər çəkənə heç bir yəni işinə baxılmır. Deməli, gedgən salırlar, qəbul eləmirlər. Ondan sonra bir dəfə qəbulda Mehman Hümbətovun qəbulunda səhər saat 10-dan axşam 5-ə qədər biz güc bəla ilə düşmüşük. Bizi saymırlar. Yoldaşım zərər çəkəndi. Sənan Paşayevə dedim ki, gedim medianı yığıb başıma verəcəm. Yəni dedi sən mənə hədə qorxu gəlirsən. Naborot deməkdən ki, biz sizin işinizə baxacağıq, şey eləyəcəyik. Prokuror deyir bunu. Bəli. Heç bir işim yoldaşımın işinə baxmırlar. 2 ay bundan qabaq Sənan Paşayev məni qəbul elədi. Və dedi ki, gözlüyün bu iş həll olunmalıdır. Dedi Həşimov Vahid xaricdədir, müalicə olunur. Müdaxilə eləmir. Qatı cinayətkarı, qatı cinayətkarı. Qatı cinayətkarı necə xaricə buraxa bilərlər? Kamran Əliyev bizi qəbul eləməsə, dedi bir həftəyə. Getmirəm qəbul otağına. Bir həftəyə dedi. Həşimov Vahid xaricdən gəlməlidir. Biz bu məsələni həll eləyəcəyik. Bir aydan sonra mən getdim Təbriz Məmmədiyarov məni qəbul elədi. Və mənə dedim ki, nə oldu? Bir həftə demişdir, bir aydır keçib. Mənə dedi ki, hələ xaricədir. Mən də çıxdım oradan, Həşimov Vahidin evini tanıyıram mən. Düz getdim onun evinə. Qapısını döydüm, Həşimov Vahid özü qapını açdı. Mənə dəvət elədi evə. Dedi, gəl oturaq, söhbət edək. Mənə dedi ki, gəl bu məsələni həll eləyək. 70 min, 80 min manat mənə məbləğində dedi, gəl mən sənə pul təklif eləyirəm. Bəs sən ərzə yazmalısan ki, bu şikayətləri dala götürməyəsin. Mən razılıq vermədim. Mən ona bildirdim ki, mən bildirdim. Sən mənim həyatımı məhv eləmişsən. Mənim həyatımı məhv eləmişsən sən. Həşimov Vahidin tutulmasını tələb eləyirəm. Bir veteran anası kimi. Mənim oğlum 44 gün müharibədə can qoyub ki, Həşimov Vahid atasını güllələsin. Şəhid bacısıyam, veteran anasıyam. Heç bir işə baxılmır. Yoldaşımın heç bir işinə, Sənan Paşayev
bizi get gələ salır, qəbul eləmir. Mənə deyir, Təbriz Məmməd yorub, sənə paşa yeməyə deyir ki, hətta qorxu gəlirsən mənə. Bunca prokurorluqdur bunlar şeydir. 28 mayda olub, siz o vaxt da çəkiliş elədiniz. Orada da cinayətin məcbur oldular, üstünü açdılar. Mən hətta Fuad Ələsgərovun qəbulunda, Fuad Ələsgərovun qəbulunda olmuşam. Mehriban xanım Əliyevanın qəbulunda olmuşam. Əşim o vaxt mənə deyir, get kiməsindən şikayət elə, mən bu söhbətlərə nöqtə qoymuşam. Mən kimi miqdarda pul vermişəm, vəssalam, heç kim mənə ilişə bilməz. Mən də neçə illərdir, mən əziyyət çəkirəm, mən güllə bədənimə daxil olub, bakar tipli tapanca ilə məni gülləliyiblər. Şikəst eləyib, bütün sağlamlığını əlindən alıb. Mən ancaq əziyyətlə yaşayıram. Bizim ancaq pullarımız, qazancımız dərmanlara gedir. Heç bir prokurorluq da deməli, heç bir tədbir görmürlər. Kəmran Əliyevin qəbuluna tələb eləyirəm. Həşim o vahidi tutulmağını tələb eləyirəm. Qoy gəlsinlər, söz versinlər ki, Həşim Əliyev onsuz da cinayətkar da onun tutulmasını tələb eləyirəm. Heç bir qəbula getməyəcək. Kamran Əliyev bizi... 4 ay bundan qabaq gəldik. 4 ay bundan qabaq. Baş prokurorun qəbulatlarına gedəyinsiniz. Xeyr, Kamran Əliyev bizi qəbul eləməlidir. Burası sizədir, sizədə yəni qəbul edəməlidir. Söz verirsiniz Kamran Əliyevin qəbulunu, biz bu dəqiqə düşürük. Bu dünyaya girin, sizin məsələlərə... Siz keçən dəfə də mənim oğluma dediniz ki, işə baxılacaq, baxılmadı amma. 15 gün ərzində. 15 gün ərzində Həşim Vahidin cinayətkarını Sənab Paşayev ötməsin edilir. Sənan Paşayev örtbasını eləyir. Mənə deyir ki, hədə qorxu gəlirsən sən mənə. Deyirəm, medyanı yığıb başıma şey, fikir əyər olmayacaq. Hədə qorxu gəlirsən mənə. Bizi o səviyyə çatdırmıyor ki, biz medyanı tökək bura. Dedik, bu işə həll edeyim. Mehman Ümbətovun qəbulunda olmuşam, qəbulunda olmuşam. Gördü, agresiv danışıram, məni kabinetdən çıxartdı. Yoldaşıma qayıtdı, dedi ki, sən nə bilirsən? Vahid Həkimov sənə sifariş eləyib. Qeyd edək ki, Kanal 13 səsləndirilən fikirlərə görə məsuliyyət daşımır. Qarşı tərəfin mövqeyini isə işıqlandırmağa hazırıq.